bir neçə gündür ki, sosial şəbəkələrdə məhbus Mehman Hüseynov tərəfindən döyüldüyü bildirilən 14 saylı cəza çəkmə müəssisəsinin rejim nəzarət şöbəsinin böyük inspektoru, ədliyyə leytinantı Abdalov Vəli Ələddinoğlunun şəkilləri yayılır. Qınaq obyektinə çevrilən Əli Abdalovun fotolarından lüks həyat tərzi keçirdiyi şübhə yaratmır. Onun paylaşdığı fotolarda maraq doğuran bir məqam jurnalist həmkarımızın da diqqətini çəkib. İki fotonu yan-yana qoyan həmkarımız yazır. İki müxtəlif markalı avtomobildə eyni dövlət nömrə nişanı. Dövlət Yol Polisi İdarəsi aydınlıq gətirsin. Hazırda Əli Abdalova məxsus olduğu iddia edilən profil bağlıdır. Profildə həmin şəxsin müxtəlif vaxtlarda çəkdiyi şəkillər paylaşılıb. Söz gedən profilin Əli Abdalova məxsus olub-olmadığı ilə bağlı Ədliyyə Nazirliyinə müraciət edilib. Nazirlikdən bildirilib ki, sosial şəbəkələrdə yayılan fotolardan xəbərdardılar. Sadəcə, həmin profilin Əli Abdalova məxsus olub-olmadığını bilmirik. Ümumiyyətlə, dövlət qulluqçusu da sosial şəbəkə istifadəçisi ola bilər. Qanunla bu qadağan edilməyib. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov da qeyd edib ki, həmin şəkillərin hardan əldə edildiyini bilmir. Mənim bildiyimə görə, Əli Abdalovun hər hansı sosial şəbəkə hesabı yoxdur. Onun şəklini yayıb təhqir edənlər, hədə-qorxu gələnlərə bu heç də başucalığı gətirmir. Məhkum Mehman Hüseynov məhkəmə zabitini əl qaldırıb və onu vurub. Bununla bağlı da cinayət işi qaldırılıb. İstintaq zamanı və məhkəmə prosesində buna qiymət veriləcək. Sosial mediada çıxış edən və hazırda Almaniyanın paytaxtı Berlində yaşadığını deyən bir Azərbaycanlı mühacir isə Əli Abdalovu tanıdığını və bir neçə ay öncə onun siyasi mühacir adı ilə Almaniyaya gəldiyini və digər siyasi mühacirlər haqqında xəbər topladığını bildirib. Daha bir mühacir isə Abdalovun Berlində döyüldüyünü və bundan sonra sənədlərini alıb Azərbaycana geri qaçdığını deyib. Bugünləri məni ilə İşbanda ofisdə bir hayında olub, bunu təsdiq edənlər də var, görənlər də var, bilənlər də var. Həmən bu şərəfsizə mən buradan səslənirəm. O ilə mənim sözüm də düşdü burada, hayımda. Mən onu vurmaq istəyirdim, mənə Azərbaycan uşaqları qoymadı. Dedilər, hədi gəl, keç bir yana, sənin işin olmasın onda. Mən bir gün mən ona buradan səslənirəm. Sən şərəfsiz Azərbaycan tərəfindən bir agentdir, gəlmişdin, girmişdin bu kampın içində, hakimiyyət tərəfindən. Ha. Bugünləri gəldin, girdin. Kimlər nə işlə məşğuldun, biraz özünə lazım olan materialı topladın, çıxdın getdin. Şərəfsiz. Sən şərəfsiz də, hətta mən səni özüm də tutdum. Sən səhər 6-da, mən sosiala gedəndə gördüm, sən çıxmışsan, diyanmışsan bütün beşlərin, mən dedim sənə hara gedirsən, qeytdim mənə, dedim ki, başqa hayımı değişiblər yerdir. Amma istim Azərbaycana qaçırmış. Bəli, Azərbaycana geri qaçırmış. Bəli, bəli, o şərəfsizin böyüdür. Onun heç nə anasından xəbəri var, nə atasından.